zəng gələcək, aləm bir-birinə dəyəcək. Studiyamıza gəlib Mehdi və Azərlə bağlı hər şeyi danışacağını deyən Həcər niyə sözünün üstündə durmadı? Əlimdə bir səs yazısı var. O doğrudan mı təhdid olmur? Yoxsa bugünə kimi danışdıqları yalan idi? Sən indi bildin mi ağzından hansı sözü çıxartdın? Təsir dairəsi. Sabah, saat 15-də, Xəzərdə.